Əziz və dəyərli izləyicilər, sizləri Binə qəsəbəsi Tarkus Gölü'nda 136 nömrəli məktəbin yaxınlığında 2 sotda yerləşən kupsalı evimizlə tanış edirəm. Ev 10 tutaş kürsülüdür. Evin aşağısı tam boş vəziyyətdədir. Evin aşağısının hər hansı bir yay üçün qutuna və yaxud hər hansı bir oturacaq yer düzəltmək mümkündür. Ev beton təməllə tikilib. Səs görsün. Keyfiyyətli daşla tikilib. Və gecə evimizlə sizi tanış edək. Gördüyünüz kimi gözəl, gözəl pilləşanımız. Daxil oluruq evə. Ev koridor sistemlidir. Evə daxil olan kimi bizi zal qarşılayır. Zal gerçək geniş, gözəl, açıq zalımız var. Və girən kimi sol tərəfdə isə bizim kukuna yerləşir. Kukuna da tam hazır vəziyyətdədir. Aburuna kimi vurulur. Və bizim spalnimiz. Yekə, geniş, geçin spalni qarşıdır biz. Və digər spalnimizlə də sizi tanış edim. Əsələn, bunlar bepski spalni adlanır. Və kiçik xırda gözəl spalnidir. Qaplar keyfiyyətli materialdan hazırlanıb. Və bizim sanitar qovşağımız tam hazır vəziyyətdə təhvil veriləcək. Və evin suyu, qazı, işinin hər bir şeyi var. İnternetdən kimi çəkilir, biz tərəfdən təhvil veriləcək. Sənədin qutsası var, alan şəxsin adına da evin qutsası çıxarılıb veriləcək. Və evin qiyməti 60 min manat. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.